Assalamu alaikum, assalamu alaikum. Xoş gəlmisiniz avtosalona patlıçları. Növbəti sodamız 2014 Türkiyə və hissəb çıxalğan mexanik kovuq soldu. Divadan poladan zəbərdik, dəstəb kəti və kəpədik. Allah, yaxşı günlərəmin. Nax pola 104 milyon sama verdik. Ağa, ağa yaxşı günlərəmin. Xivada səb kətib verdik yenə ağaman. Buldan xayir xatırlar, buldan hocam. Tamam, rəhmət ağa kətdi. Siz yaxşı günlərəmin. 104 milyon sonra 2014-cü ildə hesab çıxarılan kobol nax pula verdik. 100% radnoy. Çuvalar sos prəpkə kobol bərəm zindazı. Bunu əsə